Azad olunan torpaqlara köç xəbərimiz var. Təzə Binə və Seyidbəyli kəndlərinə yola salınan ailələr Xocalıya çatıblar. Onlara mənzillərin açarları təqdim olunub. Bu köçdən Təzə Binəyə qayıdan ailələrin ümumi sayı 139-a və 609 nəfərə, Seyidbəyliyə köçürdən ailələrin sayı isə 48-ə və ya 168-ə çatıb. Xocavəndin Sos kəndinə də köç olub. Bu mərhələdə kəndə 21 ailə, yəni 94 nəfər köçürülüb. Mən özüm Bakıdan anadan olmuşam, ancaq ora bizim üçün heç də yad bir yer deyil. Çünki uşaqlığımdan atam, anam hər zaman ora haqqında deyibdi. Bizim üçün çox doğma bir yurtdur. Xocalı rayonunun Seyidbəyli kəndinə gedirik. Allah prezidentimizə kömək olsun. Axı ki bizi qaytardı torpağımıza. Elə bil ki içimizdə bir həsrət vardı ki qayıdacağıq. Yəni yəqin ki bir gün olacaq biz qayıdacağıq öz torpaqlarımıza, öz yerlərimizə.